Mən Mürsəliyev Rüstəm, Mayor Mürsəliyev Süpinin oğluyam. Mən bura çox qəşəng bir yerdir, yəni xoşum gəldi. Yəni biz bura sakitcə və necə deyim, yəni ürək rahatlığı ilə hərəkət etməyimizin səbəbi bizim şəhidlərimiz və qazilərimizdir. Biz onlarla həmişə fəxr etmişik, fəxr də edəcəyik. Mən Xurşudov Şahin, şəhid Nazir Xurşudovun oğluyam. Bura gəldiyim üçün çox şadam. Bura gəlməyimizin səbəbi şəhidlərimizdir. O Allah onları rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bura mən gəldim, çox gözəl yerdir. Burada mən çox yaxşı dincəldim, çoxlu dostlar qazandım. Bura gəldiyimə görə şadam. Öncəliklə salamlar, mən Nihad Novruzov. Masallar Önərkivan qəsəbəsində qalıram. Şəhid Mayor Anar Novruzovun oğluyam. Atam kimi şəhidlərlə fəxr edirəm. Bura necədir? Xoşuna gəlir? Bura super. Allah hökumətimizdən razı olsun, gənclərimizdən razı olsun, könüllərimizdən razı olsun. Biz unutmurlar. Biz həmişə diqqət göz qabağındayıq. Zəng edib maraqlanırlar ki, necəsiz, neynirsiz. Siz bizim fəxrlərimizsiniz, gözümüzün nurusunuz. Yəni, çox şadam. Belə şəhid uşaqları, şəhid övladlarının tanış olduğuma görə. İnşallah hamısından tanış olur, dost olacaq. Ümid edirəm ki, hamısı qardaşımız. Bazılarımızdır. Elmir Rəhimzadə Ruslan oğlu. Bura necədir, xoşuna gəlir? Bura əladır, tamamilə qəşəkdir, şəraiti zadə, hər şey yaxşıdır. Əyləncəli kompüterlər var, qəşək oynamaq üçün yerlər var. Qəşək həm də birazdan sonra verilişə başlayacaq. Hər şey gözəldir, yaxşıdır. Hər birinizi qaliblər düşərgəsində salamlayırıq. Bəli, bu gündən başlayaraq biz sizləri qaliblər adlandıracağıq. Çünki sizlər vətən müharibəsində qalib bizim əskərlərimizin, zabitlərimizin, şəhidlərimizin bizə əmanətisiniz. Və biz çalışacağıq ki, sizlər bu iki həftə müddətində, bu düşərgədə olduğunuz müddətdə də vaxtınızı maksimum səmərəli keçirəsiniz. Ölkəmizin müxtəlif yerlərinə, mədəniyyət abidələrinə, tarixi yerlərimizə səfərləriniz təşkil olunacaq. Axşamlar burada sizin üçün maraqlı, əyləncəli proqramlar olacaq. Həm öyrədici, həm də yeni dostluqlar qazanmaq üçün hər cür şərait təmin olunacaqdır. Biz ümid edirik ki, bu 14 günlük müddət sizin xatirinizdə dərin izlər buraxacaq və yeni dostluqlar burada əldə edəcəksiniz. Təbii ki, sizlər Azərbaycanımızın gələcəyisiniz. Biz əminik ki, siz gələcəkdə də dövlətimizin inkişafı üçün, onun qüdrətlənməsi üçün aktiv iştirak edəcəksiniz və gələcəkdə belə bir aktiv iştirak sizdən həm biliklərin artırılmasını tələb edir, həm sağlam olmağı tələb edir, bir həmrəy olmağı tələb edir. Təbii ki, biz də çalışacağıq ki, bu prosesdə sizə töhfə verək. Bugünkü tədbir, bu düşərgə çoxsaylı insanların, çoxsaylı bir komandanın birgə əziyyətinin, birgə həmrə işinin nəticəsidir. Bu şəxslərlə siz, deməli, düşərgə müddətində tanış olasınız, artıq qeyd olundu bizim tərəfdaşlarımız. Təbii ki, sizlərin hər biri bütün vətən müharibəsində iştirak edən qazilərimizin, şəhidlərimiz dövlət qayğısı ilə əhatə olunmuşdur. Cənab Prezidentimizin bununla bağlı çoxsaylı tapşırıqları, fərmanları, sərəncamları mövcuddur. Ancaq bununla belə bu layihəyə dəstək olan tərəfdaşlar eyni zamanda layihənin əsas təşəbbüskarı, belə deyək, xaricidə yaşayan azərbaycanlılarımızın təsis etdiyi FO Azərbaycan Təşkilatı üzvləri öz tərəflərindən də, öz tərəfimizdən də çalışmışıq bu prosesə töhfə verək. Və mən bir daha öz adımdan da bütün tərəfdaşlara təşəkkür edirəm. Həqiqətən bütün tərəfdaşlar böyük ruhla, böyük həmrəylik hissi ilə bu layihənin ən yaxşı olması üçün səy göstəriblər. Və biz ümid edirik ki, layihə müddətində də siz bunu hiss edəcəksiniz. Sizə uğurlar arzu edirik. Çox sağ olun, hamınızı burada.